Su içmek vacibdi. Ama hansı sular içilebilir? Bugün plastik şişədə plastik toz təhlükəsi xərçəng riski yaratması gerçəyini hər kəs bilir. Plastik qablardan kütləvi istifadə həm bütün qida sənayi sahəsində istər-istəməz bilməyərəkdən plastik tozları mənimsəlməsini gətirib çıxarmışdır. Və bunun negatif təsirləri nədəndir insanda? Bu insan hiss eləmir bunu. Sadəcə olaraq insanın endokrin sisteminin belə deyək dağılmasında, endokrin sistemində zədələnmələrdə, qaraciyərin metaboliklərinin zədələnməsində, eyni zamanda insanlara mənfi negatif təsir göstərməkdə özünü biruzə verir. Plastik qablarda olan bisfenol A dediğimiz madde ve diğer kimyevi maddeler güneş şalar altında kızarak suya nüfuz edir ve insan bu suyu içtiği takdirde sağlamlığı için gelecekte ciddi problemlere getirip çıkardır. Bu plastik qablardan o vaxt istifadə etmək mümkündür ki, onlar ancaq qida məhsullarının qablaşdırılması üçün nəzərdə tutmuş plastik qablar olsun. Təəssüflər olsun ki, bu günlər buna heç kim əməl etmir. Hətta bu günləri bütün evlərdə, eləcə də şəhərdə çəkilən plastik borularla suların çəkilməsi bu da gələcəkdə müəyyən təhlükələrin yaranması səbəb olacaq. Mağazalarda bulaq, kəhriz, çeşmə və s. tarixən tanınan su mənbərlərinin adını brendə çevirib məhsul satanlar çoxdur. Onların içində faydalı sularla bərabər adi boru suyunu da bu adla təqdim edənlər də var. Bizdə məşhur su şirkətlərinin vəziyyətini, məhsulların keyfiyyətini öyrənmək üçün 3 müxtəlif laboratoriya analizləri üçün müraciət etdik. Nəticələri siz də biləcəksiniz. Bunu mütləq qeyd edək ki, əksər su şirkətləri adi su borusunda olan suyu bizim evlərdə istifadə etdiyimiz filtr qurğusundan keçirib, bulaq suyu kimi təqdim edərək satışa çıxarılır. Filtrdən keçən su ziyansız, təmiz olsa da tam faydasız və orqanizmə yük verən mayedir. Çünki tərkibində bütün minerallar, faydalı mikroorqanizmlər öldürülür. Bütün daş növlərində ən əhəmiyyətli şey daşın təkrarlanmasının və ya böyüməsinin qarşısını almaq üçün xəstələrimizə həmişə dediyimiz şey su qəbulunu mütləq artırmalıdırlar və elə olduğu zaman daş əmələ gəlmə ehtimalı ciddi olaraq azalır. Bizim diş üçün əsas lazım olan mikroelementlər kalsiy elementidir. Bir də fitor dediyimiz flor elementidir ki, bu suyun tərkibində normal səviyyəsində olduqda dişlərin sərtliyinə, möhkəmliyinə təsir edən vasitələr. Amma normadan artıq olduqda bu da əlavə fəsadlar yaradır. Təbii ki, kalsiyumun çox olmağı böyrək xəstəliklərinə gətirib çıxara bilər. Florun çox olması isə floroz dediyimiz bir diş xəstəliyi var ki, dişin sərt təbəqəsinin daha tez sıradan çıxmasına gətirib çıxaran bir təsir ola bilər. Məşhur istehsalçıların hazırlanma şəraiti ilə maraqlandıq. Slavyanka suları hazırlanma və qablaşdırma prosesini bizə təqdim etdi. Bulqalarda plastik çirklənmə halları o zaman baş verə bilər ki, şişirtmə və kapsulaların şişirilməsi zamanı onlarda hər hansı bir uyğunsuzluq halları baş verdikdə. Bu uyğunsuzluq hallarının aradan qaldırılmaq üçün biz plastik PET bulqaları ilk öncə istehsala vermədən öncə xüsusi yaxalama mexanizmindən istifadə etməklə onların içərisinə xüsusi təmiz su ilə yaxalayırıq və durulama apardıqdan sonra biz saf mineral içməli suyu həmin qablara doldururuq və qablaşdırırıq. İstehsal etdiyimiz sularda mineral tərkibi olduğundan bəzən qaynadılması zamanı qabın dibində az miqdarda ərklənmə olur ki, bununla bağlı bəzən müştəri şikayətlərimiz olur. O zaman müştərilə əlaqələrimiz olur, görüşürük və müştərilərə izahlar etdiyimiz zaman ki, bu mineral tərkibə sahibdir və bunun olması, az miqdarda olması normal bir şey olur. İzah edildiyi zaman müştərilər bizi tam anlayışlı şəkildə qarşılayırlar və keyfiyyətli olduğunu qəbul edirlər. Qəbələ konserv zavodunda istehsal olunan jalə suları da istehsal prosesinin detalları ilə təqdim etdi. Dəmirin, misin miqdarı, bulanıqlığı və mühit göstəricisi pH yoxlanılır. Bunlara müvafiq olaraq qeydlər aparılır. Yekun olaraq istehsal olunan içməli su standartların tələblərinə uyğun olaraq mikrobioloji analiz olunur. Analizin nəticəsi normal olarsa satışa göndərilir. Böyük Qafqaz dağlarından xüsusi maşınlarla gətirilən çeşmə sularının müasir istehsal xətti və tam gigiyenik şərait və keyfiyyəti də göz önündədir. Şax dağın ətəyindən çıxan suların tərkibi, mineral tərkibi istehlak üçün çox faydalıdır. Bu baxımdan yəni biz seçim edərkən həmən su mənbələrindən istifadə etmək qərarına gəldik. Xam su gəlir, daxil olur zavoda, çənlərə vurulur.
orada müəyyən proseslər gedir. Biz orada onları nümunələr götürürük, analizlər götürürük və artıq hər şey qaydasında olduqdan sonra istehsalata buraxılır. Yəni limonad istehsalına başlanılır. Digər istehsalçılarla da maraqlandıq. Sirat və badamlı işlərin çoxluğundan açıqlama vermədilər. Çınqılı isə artıq fəaliyyətini dayandırdığını bildirdi. Kəhriz, dübrar, vitamin, çinarlı, damla, şeh, inci suları isə qapılarını möhkəm bağlayıb istehsal prosesini, suyun mənbəyini gizlətdilər. Mağaza rəflərində boy verib boylanan bu su qablarının istehsalçıları əslində nəyi gizlədilər? Plastik qabın keyfiyyətini, suyun bulaqdan, kəhrizdən yox, adi bordan götürülməsini, yoxsa istehsal prosesinin yararsızlığını, sualın cavabını ancaq özləri bilər. Bu məhsulların bir çoxu xəstəxana, məktəb və digər seçim imkanı verilməyən yerlərə əyri yollarla ayaq açmır. Yəqin, adi rəqabətə tab gətirməyib, yalnız zorla sırınan yerlərdə öz varidatlarını artırırlar. Bu su nümunələrini 3 müxtəlif laboratoriya analizlərinə təqdim etdik. Nəticələr isə belə oldu. Space tərəfindən bizə 12 dənə su nümunəsi daxil olmuşdur. Nümunələr üzərində bağlanmış şəkildə bizə daxil olunubdur. Mənşəyi və firması bilinmir. Laboratoriyamız tərəfindən müayinələr aparılmışdır. Müayinələr xüsusi cədvəldə sizə təqdim edirik. GOS 28-74-2 nömrəli normativ sənədlərin göstəricilərinə tamamilə cavab verir. Nəticələrdə mineral tərkibi zəngin və faydalı suyu özünüz gördünüz. Əhaliyə verilir, bəzən verilən suların da mikrobioloji cəhətdən biz bir təhlükə görməmişik. Mikrob sayı bəzən olur, arta azala bilər, amma orada söhbət saprofit bakteriyalardan gedir ki, onlar da belə deyək də, onsuz da insan normal mikroflorasına daxil olan bakteriyalardır, yaxud da bəzən göbələklərdir, onlar həmin suda olmağa o qədər bir təhlükə törətmir. Amma o patogen ki, sabahlar onun qəbulu, insan orqanizmində müəyyən fəsadlar törədə bilər, hələ ki bizim indiyə kimi etdiyimiz analizlərdə yoxdur. Bu da onun rəyi gəlir ki, texnologiyaya çox vaxtı düzgün əməl edilir. Məsələn, bizə verilən sularda biz mikrobioloji cəhətdən bir çatışmamazlıq aşkar eləməmişik. Belə suların qaynadılanda ərk verməsi də onun mineralların olmasını göstərir. Tam təmizlənmiş sular isə heç bir faydası olmayan sadəcə marketing gedişi ilə bulaq, kəhriz adıyla bizə baha satılan adi filtr sulardır. Lazımsız mayeyə bu qədər pul verməyə dəyərmi? Nəticəni siz çıxarın.